Məşhur fantaziya hamamı ilə üzbəyüz, İslam Səfərli küçəsi, Dalan 3, 3 saylı və 3 mərtəbədən ibarət bu evi vaxtilə Zakafqaziya Dəmiryol İdarəsində rəhbər vəzifəsində çalışan Seyid Əli Seyid Həsənoğlu 1935-ci ildə tikib və ev elə onun adına da ilkin hüquqi qeydiyyatdan keçib. Seyid Əli Seyid Həsənoğlu vəfat etdikdən sonra bu evdə onun vərəsələri deyil, müxtəlif illərdə verilən order əsasında fərqli insanlar yaşayıb. Bugün sözü gedən evin ikinci mərtəbəsində isə artıq 45 ildir ki, Əsgərovlar ailəsi yaşamaqdadır. Hazırda ailənin 14 üzvü bu ünvanda qeydiyyatda olsa da, təəssüf ki, onlar yaxın zamanda bu evdə yaşamaqdan məhrum oluna bilərlər. Azərbaycan Respublikası Ali Məhkəməsinin Mülki İşlər üzrə Məhkəmə Kollegiyasının 2006-cı il tarixli qərarı icra olunsa. Belə ki, sözü gedən evin bugünkü sahibi Yaqub Əsgərovun mərhum anası Çimnaz Əliyevaya bu ev 1976-cı ildə Oktyabr rayonu Xalq Deputatları İcraiyyə Komitəsi tərəfindən müvafiq order əsasında verilsə də, 1989-cu ildə məlum olur ki, sözü gedən order etibarsızdır və evin hüquqi mülkiyyət sahibi evi tikən Seyid Əli Seyid Həsənoğlunun qızı Adilə Əliyevadır və onun vərəsəsi hesab edilir. Adilə xanımın vəfatı sonra 2003-cü ildə isə onun qızı xanım Əliyevanın vərəsəlik hüquqları tanınır. Sözü gedən mübahisəli məsələyə müxtəlif məhkəmə instansiyalarda dəfələrlə baxılıb və son qərar Azərbaycan Respublikası Ali Məhkəməsi tərəfindən qəbul edilsə də, iddiaçı xanım Əliyevan istəyi 15 il ərzində icra olunmuyub. Xanım xala deyir ki, illər ərzində sözü gedən ailəyə rəhimlə yanaşıb və artıq yaşının çox olması baxımından atasına məxsus evdə qanunsuz yaşayan Əsgərovlar ailəsini buradan çıxararaq hüquqi mülkünə sahiblənmək istəyir. 80-ci ildən axırında mamam təsadüfən sənəd tapır. O sənəddə deyilir ki, o ev atasının mülkü idi. O vaxtdan mamam mübarizə edib ki, o evi keçirsin öz adına. Onların qeydiyyatda olmağı mənim o evə sahib olmağıma mənə olur. 80-ci illərin axırlarında Əliyevlər ailəsinə məlum olur ki, həqiqətən də bu əmlak onların babasının adınadır, xüsusi mülkləridir, məhkəmə qaydasında mübahisələndirirlər və məhkəmə qaydasında sübut edirlər ki, həqiqətən də Oktyabr rayon icra hakimiyyətinin balansa götürmə haqqında qərarı qanunsuzdur və bunlar hamısı ləğv olunur, mülk qayıdır Əliyeva xanımın anasının mülkiyyətinə. Sonradan da 2003-cü ildə vəsiyyətnamə ilə keçir Əliyeva xanımın adına. Sadəcə olaraq xanım xala uzun müddət, yəni bir 16 il insanlıq edib bu insanlara qarşı ki, onları oradan qeydiyyatdan və mənzildən çıxarmayıb. İndi bugünkü gün üçün xanım xala yaşlı bir insandır, istəyir ki, öz əmlakı ilə bağlı hər hansı bir qərar versin. O qərarın verilməsi ilə bağlı da mülkdə qanunsuz qeydiyyatda olan insanlar çıxarılmalıdır. Eyni zamanda qanunsuz yaşayan insanlar çıxarılmalıdır. Və səbəb bundan ibarətdir. Əsgərovlar ailəsi isə böyük ədalətsizliklə üzləşdiyini deyirlər. Zamanında qurumu buraxdığı səhv nəticəsində bugün onlar yarım əsr ərzində yaşadığı evdən məhrum ola bilərlər. Bir neçə gün bundan qabaq zəng gəlib bir nəfər bizə, deyir, mən xanımım, vəkiliyəm. Siz evi boşaltmalısınız. Məhkəmənin qərarı var. Ali məhkəməyə qədər gedib çatıb da bu işin. Mənzili boşaltmalısınız və sizə vaxt veririk. İcra məmurlarının çağıracaq, gəlib sizi polis vasitəsilə çıxardacaq. Bizdə isə kupça var, texniki pasportda kupçada, baxın, o texniki pasport bir də qeydiyyat vəsiqəsi. Bu da mənzilə verilmiş order. Bu orderə əsasən bizə qeydiyyat vəsiqəsi veriblər, texniki pasport veriblər. İndi iş budur da, ona görə biz daha indi sözün açığı vallı narahatçılıq keçirir adam. Bu qədər körpü uşağını nə bilmiyorlar, əgər məhkəmənin qararı çıxardılıbsa, Ali Məhkəmədə təsdiq edib. Bu məsələdə əsas bir məqam diqqətimizi çəkdi. Əsgərovlar ailəsi yaşadıqları bu evin başqasının mülkiyyətində olmasını artıq 1989-cu ildən bilirdilər. Amma nədənsə üzləşdiyi bu problemə əsaslı çarə qılmaq əvəzinə, dünyaya gələn hər bir ailə üzvünü qeydiyyata salaraq sanki bir zamin yaratmaq istəyirdilər. Bunun əvəzində isə onlar məsələdən hali olduqları gündən xüsusi mülkiyyət
qeydiyyatda olan ev üzrə sonradan etibarsız hesab edilən orderi verən Oktyabr rayonu Xalq Deputatları İcraiyyə Komitəsini məsuliyyətə cəlb etməli idilər. Bununla bağlı sualı xanım Əliyevanın nümayəndəsinə də ünvanladıq. Yusif bəy öncə qeyd etdi ki, Oktyabr rayonu Xalq Deputatları İcraiyyə Komitəsinin səlahiyyətlərini icra edən qurum Əskərovlar ailəsini evlə təmin edib, amma mənzil sonradan satışa çıxarılıb. Təqdim olunan sənədlərlə diqqətlə tanış olmağımız və araşdırmamız nəticəsində məlum oldu ki, Əskərovlar ailəsi etibarsız order müqabilində sözü gedən qurum tərəfindən heç vaxt evlə təmin olunmayıblar. Sənədlərdə göstərilən ev isə Yaqub Əskərovun anası Çimnaz Əskərovanın 1964-cü il tarixli order əsasında yaşadığı evdir. Əskərovlar ailəsi isə onlara verilən etibarsız order əsasında keçmiş Əzizbəyev küçəsində yerləşən Dalan 3-3 sayılı xüsusi mülkiyyətdə olan evə düz 12 il sonra, yəni 1976-cı ildə köçüblər. Odur ki, Əskərovlar ailəsinin məsələ ilə bağlı məhkəməyə indən belə də müraciət etmək hüququ var. Yusif müəllim bunu təsdiq edərək öz növbəsində vasitəmizlə Əskərovlar ailəsinə bir təklifdə irəli sürdü. Belə ki, əgər Əskərovlar ailəsi bu məsələ ilə bağlı məhkəməyə müraciət etmək istəsələr, o təmənnasız iddia qaldırmaqda onlara hər an kömək etməyə hazırdır. Belə, təəssüf ki, zamanında dövlət qurumu tərəfindən buraxılan səhv illərdir ki, hər iki ailənin məhkəmələrdə qalaraq əsəb, problem, həyəcan, dava, qalmaqal yaşamasına səbəb olub. Bir ailə illərdir ki, baba mülkü olan əmlakına qovuşa bilməyib, digər ailə isə 45 ildən artıq bir neçə nəslin böyüdüyü doğma evdən təəssüf ki, çıxarılma təhlükəsi ilə üz-üzə qalıb.